Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Noyabrın 25-də saat 09:55-dən 12:10-adək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam və Xocavənd rayonları istiqamətlərində yerləşən mövqeləri fasilələrlə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Bakı şəhəri Səbail rayon məhkəməsi Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə müstəntiqin Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin gömrük təriflərinin tənzimlənməsi və ödənişlər şöbəsinin rəisi Əskərov Mənsur Turanoğlu barəsində vəsadətinə baxıb. Məhkəmə prosesində vəkili ilə iştirak edən Mənsur Əskərov barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçildiyi elan edilib. Cinayət işi üzrə araşdırmalar komitədə xüsusilə küllü miqdarda mənimsəmənin üstünü açıb. Belə ki, Mənsur Əskərov qabaqcadan əlbir olan bir qrup şəxs halında 132 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham olunur. İttihamın mahiyyətindən görünür ki, Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsi vəzifəli şəxsləri dövlət gömrük rüsumlarının rəsmiləşdirildiyi ümumi elektron sistemdən əlavə rəsmiləşdirilmədən idxal olunan mallara görə qeyri-rəsmi ikinci yığım sistemi yaradıblar. Cinayət işinin gedişatı barədə əlavə xüsusatlar dəqiqləşdirilir. Dekabrın 7-sində Brüsseldə Ermənistanın baş naziri Nikol Paşinyanla nəzərdə tutulan görüş keçirilməyəcək. Bunu Prezident İlham Əliyev noyabrın 25-də ADA Universitetində keçirilən Orta Dəhliz boyunca geosiyasət, təhlükəsizlik və iqtisadiyyat mövzusunda beynəlxalq konfransda çıxışında deyib. Dövlət başçısı bildirib. Dekabrın 7-sində Brüsseldə görüşün keçirilməsi nəzərdə tutulurdu, lakin dünən Hikmət Hacıyev mənə məlumat verdi ki, onunla Şarl Mişelin ofisində əlaqə yaradılıb. Bildirilib ki, Ermənistan baş naziri həmin görüşə yalnız orada Fransa prezidenti Emmanuel Macronun iştirak edəcəyi təqdirdə razılıq verə bilər. Bu isə o deməkdir ki, həmin görüş baş tutmayacaq deyə ölkə başçısı vurğuluyor. Bugün ölkədə 65 yaşa çatanların 60%-i pensiya, digərləri sosial müavinət alanlardır. Bu da tam normaldır. Biz sosial sahəyə bağlı sistem yaratmışıq. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentin noyabrın 25-də keçirilən plenar iclasında çıxışı zamanı deyib. Onun sözlərinə görə, bugün bir qəpik də sosial sığorta ödəməyən, qeyri-formal çalışan və dövlətə hər hansı vəsait ödəməyənlə uzun illər boyu sosial sığorta haqqı ödəyən şəxsi eyniləşdirmək olmaz. Biz o zaman pensiya sistemini dağıdarıq və sığorta əsaslı pensiya sisteminə malik olmarıq, deyə o bildirib. Nazir eyni zamanda ömür uzunluğu və pensiya dövrü ilə bağlı səsləndirilən fikirlərə də aydınlıq gətirib. Azərbaycanda pensiya dövrü 12 il olaraq hesablanır. Həmin müddət ərzində təqdim edilən zərflər çərçivəsində 68% pensiyaçı 12 ildən çoxalır. Pensiya yaşı 65 olsa da, xüsusi kateqoriyalara edilən güzəştlər çərçivəsində bugün effektiv pensiya yaşı 61 və 62-dir, 65 deyil. Bunu nəzərə almağınızı xahiş edirəm, deyə Sahil Babayev vurğuluyor. Milyarder iş adamı Fərhad Əhmədova məxsus Aznar şirkəti barəsində məhkəmə iddiası qaldırılıb. Qafqazinfo istinadla xəbər verir ki, Türkiyə şirkəti olan Airland İqlimləndirmə Ticarət Aznar barəsində Bakı Kommersiya Məhkəməsinə şikayət daxil olub. İddiada qeyd olunur ki, Aznar sözgedən şirkətdən təsərrüfat üçün texnikalar alıb, lakin müqavilə üzrə ödənişlər olunmayıb. İşə hakim Aytən Əliyevanın sədirliyi ilə baxılır. Qeyd edək ki, bir neçə gün öncə Fərhad Əhmədov dövlət təhlükəsizliyi xidmətinə çağırılaraq dindirilib. Onun adı şəhid polkovnik Babək Səmidlinin ordudakı qanunsuzluqlarla bağlı səs yazısının yayılmasında hallanırdı. Belə ki, biznesmen məlum səs yazısını qeydə aldığını etiraf etsə də, səsin kim tərəfindən yayıldığı bəlli deyil. Məlumat üçün bildirək ki, Əhmədov Aznarın müşahidə şurasının sədridir. O, 1,7 milyard dollar sərvətlə dünyada 49-cu ən varlı insan hesab olunur. Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzinin qarşısında izdiham yaşanmasını əks etdirən görüntülər yayılıb.
İddia olunub ki, izdihama səbəb Nazirliyin iş elanı olub. Məsələ ilə bağlı Nazirliyin mətbuat xidmətindən bildirilib ki, bugün Gəncə şəhərində Gəncə şəhəri, Samux və Kəlbəcər rayonlarının sakinləri üçün Fövqadə Hallar Naziri Kəmaləddin Heydərov tərəfindən qəbul həyata keçirilir. Prosedura uyğun olaraq qəbul günündən bir gün əvvəl, yəni dünəndən başlayaraq qəbulda iştirak etmək istəyən sakinlərin qeydiyyatı aparılıb. Həmin video görüntülər də dünən qəbula qeydiyyata yazılmaq üçün gələn vətəndaşlara aiddir. Qəbul üçün müraciət edənlərin hər biri qeydiyyata alınıb. Bütün müraciət edən vətəndaşların qəbulu həyata keçirilir və hər bir müraciətlə bağlı Nazirliyin səlahiyyətlərinə aid məsələlərlə bağlı operativ olaraq zəruri tədbirlər görülür. Həmçinin Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər müvafiq qaydada yönləndirilir deyə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Ukrayna hakimiyyətinin Rusiyanın tələblərini yerinə yetirmək, enerji obyektlərinə hücumla bağlı vəziyyəti həll etmək və xalqın izdırablarına son qoymaq üçün hər cür imkanı var. Bunu keçirdiyi briefingdə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O bildirib ki, Ukrayna Rusiyanın şərtlərini yerinə yetirmək üçün bütün imkanlara malikdir. Bununla da dinc əhalinin bütün mümkün əzablarına son qoya bilər. Qeyd edək ki, Rusiya oktyabrın 10-undan başlayaraq Ukraynanın infrastruktur obyektlərinə zərbələr endirir. Raket zərbələri ölkənin bütün bölgələrində energetika, müdafiə sənayesi, hərbi idarəçilik və rabitə obyektlərinə endirilir. Ukrayna prezidenti Zelenski enerji infrastrukturunun 40%-nin zədələndiyini bildirib. Xatırladaq ki, Kremlin şərtlərinə Ukraynanın 4 vilayətinin Rusiyanın tərkibində olması və Kırım mövzusunun müzakirə olunmaması daxildir. Həmçinin Rusiya Ukraynanın neytral statusa malik olmasını tələb edir. İranda İslam İnqilabı Keşikçiləri Korpusunun zirehli bölmələri İraqın Kürdistan bölgəsi sərhədlərinə yeridilir. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Həmin görüntüləri təqdim edirik. Türkiyənin Hakkari vilayətinin Yüksekova rayonunda bir çox quş növünün yaşadığı Nehil bataqlığında başlayan yanğın günlərdir səngimək bilmir. Yanğın söndürmə qrupları artıq 4 gündür quş cənnəti adlandırılan ərazidə yanğını söndürə bilmirlər. Ərazidə yanğının söndürülməsi istiqamətində isə işlər davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman və çiskin olacaq, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 9-12, gündüz 14-16 dərəcə, Bakıda gecə 10-12, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-9, gündüz 14-18 dərəcə, dağlarda 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.